qanunla kənar verilişi davam edir. Xatırladım ki, Ədliyyə Nazirliyi ilə əməkdaşlıqla yaradılan və yalnız ictimai televiziyanın efirində görə biləcəyiniz bu bölümdə biz sizə məhkəmə və digər orqanların qərarlarının icrası ilə məşğul olan icra məmurlarının işi barədə danışırıq. Abşeron rayon Saray qəsəbəsində vətəndaşlar arasında torpaq üstə düşən mübahisə 4 ildən sonra həllini məhkəmədə tapıb. Məhkəmə qərarını əsasən qanunsuz tikili sayılan ev sökülməli, torpaq sahəsi isə boşaldılmalıdır. Abşeron rayon İcra və Probasiya şöbəsinin əməkdaşları qətnaməni icra ediblər. Vahid Gülmaliyev Saray qəsəbəsində ev tikərək yaşayan Hüseynovlar ailəsinə evlərini onun torpaq sahəsində tikdiklərini deyərək ərazini boşaltmasını tələb edib. Tərəflər əvvəlcə mübahisəni qarşılıqlı razılıqla həll etmək istəyiblər. Onlar əvvəl gəldi bizdən 2 sot torpaq istədi. Vermədik. Sonra məhkəməyə zada düşdü. Yoldaşım bax aradan belə kəsdi, hasarın yarısı da qalır. 4 sot verdi onlara, barışıq ərzəsi ilə. 4 sot verdi onlara. Sonra biz yoxladıq ki, bizim torpağa bir qarış da düşmür. Sonra vəkilimiz dedi ki, da sənin torpağına düşməyəndən sonra sən 4 sotu niyə verirsən? Sənin 2 dənə oğlun var. Hə biz vermədik torpağı ona. Biz yenə iddia qaldırdıq. Ondan sonra bax belə mübahisə başladı. Tərəflər arasında məhkəmə çəkişməsi 2015-ci ildə başlayıb. Gülmaliyev Vahid Abbasoğlu Abşeron rayon məhkəməsində cavabdeh Hüseynov Rafiq Əjdəroğluna və müstəqil tələb irəli sürməyən Abşeron rayon icra hakimiyyəti başçısının Saray qəsəbəsi üzrə nümayəndəliyinə qarşı zəbt edilmiş torpaq sahəsindən çıxarılma və həmin torpaqda tikilmiş qeyri-qanuni tikililərin sökülməsi tələbi ilə iddia qaldırıb. Məhkəmədə cavabdehlər torpağı 1998-ci ildə aldıqlarını, bir il sonra orada ev tikib yaşadıqlarını bildiriblər. Cavabdehlər torpağın onlara məxsus olduqlarını desələr də, tələbkar məhkəməyə mübahisəli ərazinin ona aid olması barədə çıxarış təqdim edib. Təqdim olunan sənədləri və ifadələri araşdıran məhkəmə iş üzrə qətnamə qəbul edib. Borclu Abşeron rayon Saray qəsəbəsində yerləşən tələbkar Gülmaliyev Vahid Abbasoğlunun mülkiyyətində olan 10 sot torpaq sahəsində qanunsuz inşa etmiş tikililər borclu Hüseynov Raqib Əjdəroğlunun hesabına sökülməli və borclu həmin ərazidən torpaq sahəsi boşaldılaraq həmin ərazidən çıxarılmalıdır. Qətnamədən cavabdehlər narazı qaldıqlarına görə ondan apellyasiya şikayəti veriblər. Apellyasiya şikayətləri təmin edilməyəndə isə Ali Məhkəməyə müraciət ediblər. Şikayəti araşdıran Ali Məhkəmə Abşeron rayon məhkəməsinin qətnaməsini qüvvədə saxlayıb. Qətnamənin icra vərəqəsi 2017-ci ilin aprel ayı icra edilməsi üçün Abşeron rayon icra və probasiya şöbəsinə göndərilib. Tərəflər şöbəyə dəvət olunublar, cavabdehlərə könüllü icra haqqında bildiriş və icraata başlama haqqında qərar təqdim olunub. Könüllü icra müddəti başa çatmamış, tərəflər icra və probasiya şöbəsinə gələrək barışdıqlarını deyiblər. Borclu ilə tələbkar tərəf razılığa gəlmiş, razılığa əsasən borclu qanunsuz inşa etmiş tikililərdə yaşayacağını və digər əraziyə keçməyəcəyini, tələbkar isə həmin 10 sot torpaq sahəsindən 3 sot torpaq sahəsini borcluya verəcəyini bildirmişdir. Tərəflər sülh şəraitində bir ilə yaxın yaşaya biliblər. 2018-ci ilin avqust ayı tələbkar yenidən məhkəməyə müraciət edərək qanunu qüvvəsinə alan qətnamənin icra vərəqəsinin yenidən Abşeron rayon icra və probasiya şöbəsinə göndərilməsini xahiş edib. Onun xahişi nəzərə alınaraq iş yenidən icraya yönəldilib. Tərəflər yenidən şöbəyə dəvət edilib, cavabdeh tələbkarla razılığa gəlməsi üçün vaxt istəyib. Şöbəyə müraciət edərək tələbkardan vaxt istəmiş 10 gün ərzində icra sənədini icra edəcəyini öz öhdəsinə götürmüşdür. Odur ki, tələbkarın razılığına əsasən və ərizəsinə əsasən icra sənədi icrası 10 günlük müddətə təxirə salınmışdır. Lakin borclular tərəfindən icra sənədi icra olunmadığından yenidən 04 mart 2019-cu il tarixə məcburi icra barədə təyinat verilmiş və həmin tarixdə Saray qəsəbəsində yerləşən ünvana gedilmişdir. Yeni Saray qəsəbəsi Rıza Təhmasiyev küçəsi 12 ünvanına gələn icra məmurlarını cavabdeh və qohumları qarşılayıb. Özünü cavabdehin qardaşı oğlu kimi təqdim edən şəxs tələbkara iddiadan imtina əvəzinə kompensasiya təklif edib. Bir ay sən mənə möhlət ver, gedək müqavilə bağlayaq sizə. Nə bilim, nəyisə ilə 15 min verir mənim. Ben indi 10 gün müddətə bağlanma. Eşim, mən deyirəm də sənə. Heç kim mənim işimə qarışmasın. Mən bildiyim kimdə edəcəm. 20 minə də saxlası olsa vicdan olaraq olur. Mən saxlamaq gerek harda istəyirsən müqavilatariyatda. Sənin bura bax. Rəsmi yazsın müqavilə bağlayaq. İndi danışırıq, görünə deyirəm. Allahın dostunu onu sökülməyin istəmirəm. Balamızdan üçün. Borcunun qardaşı oğlu Niyazi həmin əraziyə yaxınlaşaraq tələbkarın nümayəndəsi Şahzadə adlı şəxsdən yenidən vaxt istəmiş və onlar arasındakı razılığa əsasən
borclular qansu tikininin yerləşdiyi ərazinin xərci olaraq 15 min pulu və çəkilmiş xərclə qarşılığında 1000 manatı ödəməyə öz ötəsinə götürmüşdür. Gəldilər skoru ilə, pajarını ilə, skoru, pajarını, ondan bir dəstə fəhlələr, hamısı gəldi tökülüşdü ki, evi sökürük, qapınızı qırdılar, pəncərəni qırdılar. Nəsə oğlum gəldi, biraz sakitləşdirdi, dedi bir 10 gün möhlət verin, 15 mini tapıb verərik, torpaq da verərik, onda pulu tapa bilmədik 10 gün müddətindən sonra. Tərəflər arasında olan üçüncü razılıq da pozulandan sonra məcburi icra təyin olunub. Məcburi icraya polis fövqəladə hallar və təcili tibbi yardım əməkdaşları cəlb edilib. Tikilinin sökülməsi üçün ağır texnika da gətirilib. Söküntü işlərinə başlanmazdan əvvəl cavabdehlərə məxsus əmlaklar evdən və torpaq sahəsindən çıxarılıb. Və borclular özləri könüllü olaraq tələbkar tərəfindən gətirilmiş fəhlələrlə birlikdə həmin əmlakları çıxarıb kənara yerləşdirdilər və heç bir qanun pozuntusu olmadan, heç bir məcburi tədbir olmadan həmin söküntü sökülərə icra sənədi icra olundur. Borclulara icra haqqında qanunun 72.4-cü maddəsinə əsasən həmin torba sahəsindən çıxdıqları və yenidən həmin torba sahəsindən qayıtmaların qadağanlanması elan olunmuşdur. Tərəfimizdən icra sənədi icra olunaraq, icra haqqında qanunun 20.1.5-ci maddəsinə xitam verilərək məhkəməyə geri qaytarılmışdır. İcra Baş İdarəsindən bildiriblər ki, icra məmurlarının vəzifəsi məhkəmə qətnaməsini icra etməkdir. Qətnamədən narazı qalan tərəf şikayətini icra məmuruna deyil, məhkəməyə etməlidir. Əvvəllərdə qeyd etdiyimiz kimi icra xidməti məcburi icra orqanıdır və icra məmurları məhkəmə tərəfindən çıxarılan qanuni qüvvəyə minmiş qətnaməni icra edirlər. Və bildiyiniz kimi də məhkəmə qərarları dövlətin adından çıxarılır. Onların icrası bütün fiziki və hüquqi şəxslər, dövlət orqanları və digər şəxslər üçün məcburi xarakter daşıyır. Hazırki məsələdə də əgər şəxslərin icra məmurunun hərəkətindən hər hansı bir narazılığı vardırsa, bununla bağlı müvafiq inzibati iqtisadi məhkəməyə şikayət edə bilərlər. Bir vəsəlində qeyd edim ki, qeyd olunan məhkəmə qərarının icrası ilə bağlı şikayətçilərə, yəni borclulara yetərincə qərarın könüllü icrası üçün müddət verilmiş, lakin onlar həmin müddət ərzində də qərarın icrasını təmin etmədiyindən bu qərar məcburi qaydada icra olunmuşdur.